Sumqayıtda bir neçə təhsil müəssisəsinin rəhbər heyəti arasında kadr dəyişikliyi olub. Bununla bağlı müvafiq əmrlər imzalanıb. Belə ki, Göncə Səftərova Təfəkkür Liseyinin direktoru vəzifəsindən, Adilə Süleymanova 11 nömrəli tam orta məktəbin direktoru vəzifəsindən və Gülbahar Haqverdiyeva isə 6 nömrəli tam orta məktəbin direktoru vəzifəsindən azad olunublar. Digər əmrlərlə Göncə Səftərova 6 nömrəli tam orta məktəbə, Adilə Süleymanova Təfəkkür Liseyinə, Gülbahar Haqverdiyeva isə 63 nömrəli körpələr evinə rəhbər təyin edilib.